Fəxrəddin BNT-yə gəldi mi, gəlmədi mi? Dünən biz Fəxrəddinlə bağlantı yaratdıq. Bilirsiniz ki, Leylanın həyat hekayəsi qarma-qarışıqdır. Amma biz Leyladan yola çıxsaq da, Leyla, nə olursa quzum, tamaşaçının gözü önündə olur. Mən heç vaxt sizi aldatmıram. Yəni, mən demişəm, bəli, onun doğrusunu tapmaq üçün sizdən başlamalıyam. Ona görə sizin həyat hekayənizə yer ayırdıq. Bu dəqiqə saxlayıram, soranın söhbətidir, keçirik xəyaliyə. Xəyalə atasını, yəni Fəxrəddin mənim atamdır, dünən şəkili bütün ekspertlərə göstərdi. Oxşuyur mu ekspertlərin? Hamısı dedi ki, oxşuyur. Hamısı dedi. Fəxrəddin bağlandı. Xarici görünüşdən oxşuyur. Xarici görünüşdən. Amma biz dedik ki, biz buna inanmırıq, mütləq DNT testinə getməliyik. Fəxrəddin bağlandı. Baxmayaraq ki, Leyla dəfələrlə atam deyəcək ki, mən onun qızıyam, dedi. Fəxrəddin onun qızı olmadığını dedi. Daha doğrusu, xəyalənin onun qızı olmadığını dedi Fəxrəddin. Burada hər kəs Fəxrəddinin DNT-yə gəlməyəcəyini deyirdi. Amma mən nə dedim? Gələcək. Xatırlayırsınız. Mən dedim ki, Fəxrəddin DNT-yə gələcək. Fəxrəddin DNT-yə gəldi mi? İndi bunu açıqlayıram. Tam dəqiqliyi ilə bilmək üçün mütləq DNA-ya getməliyik. Mənim üçün də çox rahatlıq olar. Ola bilər ki, indi rahat deyə bilsini. Ya, heç bir problem yoxdur. Çünki onun evdə kiçik həyat yoldaşı var. Amma məqamında görək ki, gəlib çıxacaq mı o DNA testi vermək? Qoyun, mən bir də dəqiqləşdirim. Amma mənə sübut etməyə çalışırlar ki, siz DNT testinə gəlməyəcəksiniz. Mən də deyirəm ki, adam bu qədər insan önündə söz verirsə gələcək. Siz 100%-li deyə bilirsinizmi? Siz elə günü sabah biz danışaq, ödənişi referans tərəfdəndir. Biz bunu həll edirik. Biz gedək DNT-yə, gələ bilirsinizmi? Mən DNT-yə gələndə xarş edirəm, onlar orada olmasın. Mənə onlar o qədər... Olmazlar. Sabah saat 10-da sizi Xəzər televiziyasının maşını götürəcək və referans klinikasına aparacaq. Siz heç kimlə üzbə-üz gəlməyəcəksiniz. Biz sizin üzünüzü göstərməyəcəyik öz icazəniz olana qədər. Sabah saat 10 tamam sizi götürəcəyik. Yaxşı mı, Fəxrəddin müəllim? Olur, olur. Olur. Fəxrəddin. Tam əmindir ki, xəyali onun qızı deyil. Buna böyük bir əminliyi var. Buna görə də rahatca DNT testinə gəlməyə dünən razılaşdı. Necə düşünürsən, bugün atan gəldi mi DNT testinə? Məncə bilir ki, mən onun qızıyam, əmin özüm. Gəldi mi, gəlmədi mi? Onu deyə bilmərəm. O bilir axı olsun, mən qızıyam, niyə gəlsin? Gəldi mi, Leyla, gəlmədi mi? Gəldi. Gəldi. Necə düşünürsünüz? Gəlib mi, gəlməyib mi? Gəldi. O zaman mən də açıqlayıram. Gəldi. Pis olmayın. Pis olmayın. Fəxrəddin gəldi, amma... Özü gəlmədi, Fəxrəddinin mesajı gəldi.